vaxtınız xeyir olsun, hörmətli dostlar. Bugünkü dərsimiz feillərin zamana və şəxsə görə dəyişməsi olacaq. Siz artıq feil haqqında müəyyən məlumatlar əldə etmişsiniz. Bilirsiniz ki, feillər əşyanın hərəkətini bildirən əsas nitqsəsidir və nə etdi, nə edir, nə edəcək, nə etmişdir, nə etməlidir, nə edəsidir və s. suallarının birinə cavab verir. Elə xüsusiyyətlər var ki, bu yalnız feillərə aiddir. Feilin zamana görə dəyişməsi də belə xüsusiyyətlərdən biridir. Feilin 3 zamanı var. Keçmiş zaman, indiki zaman və gələcək zaman. Keçmiş zaman hərəkətin keçmişdə icra olunub-olunmadığını bildirir və keçmiş zamanın 2 növü var. Şüudi keçmiş zaman, nəqli keçmiş zaman. Şüudi keçmiş zaman hərəkətin keçmişdə şahidlik yolunu icra olunub-olunmadığını bildirir və d, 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 d şəkilçisi ilə yaranır, nəhdi sualına cavab verir. Biz fiilin zamanlarından danışarkən həm də onların şəxsə görə dəyişməsini paralel olaraq göstərəcəyik. Gəlin, baxaq. Və bilərəkdən eyni fiili müxtəlif zamanlarda şəxsə və kəmiyyətə görə dəyişmişəm ki, bu, sizin üçün daha asan başa düşülsün. Deməli, D feilinə, şüudi keçmiş zaman D şəkilçisini artırıram, birinci şəxsdə olur. Mən dedim, sən dedin, o dedi. Cəndə biz dedik, siz dediniz, onlar dedilər. Əvvəl onu qeyd edim ki, uşaqlar, feillərdə larlar cəm şəkilçisi vurğu qəbul etmir. Amma şüudi keçmiş zaman əmr şəkli və şərt şəklində olan feillər üçüncü şəxsin cəmində onlar vurğu qəbul edəcəkdir. Ona görə də burada onlar dedilər deyiləcəkdir. Amma bəzən səhvən onlar dedilər kimi tələffüz edirlər, bu da yanlışdır. Və üçüncü şəxsin təkində şüudi keçmiş zamanda olan feil şəxs onluğu qəbul etmir. Nəqli keçmiş zaman. Keçmişdə baş verən iş və hərəkəti nəql yolu ilə bildirir. Burada nəql etmə, yəni nağıl etmə deməkdir. Və feilin kökü və ya başlanç forması üzərindən mış, bəzən ıb şəkilçisi qəbul edir. Birinci şəxsin təkində mən demişəm, ikinci şəxsin təkində sən demişsən, üçüncü şəxsin təkində o demişdir. Cəmdə biz demişik, siz demişdiniz, onlar demişlər. İkinci, üçüncü şəxsin təki və cəmində mış şəkilçisinin yerinə ıb şəkilçisi də işlənir. Yəni, sən deyibsən, o deyib, siz deyibsiniz, onlar deyibdirlər və s. Və bir də, mış şəkilçisinin şı samiti ikinci və ikinci şəxsin təki və cəmində şı samiti yazılmaya da bilər. Bu, həm tələffüzdə, həm də yazılışda bu cür olur. Yəni, sən demişsən, siz demişsiniz və s. İndiki zaman söhbətin, iş və hərəkətin danışılan vaxt icra olunduğunu bildirir, ır şəkilçisi ilə yaranır və nə edir sualına cavab verir. Məsələn, mən deyirəm, sən deyirsən, o deyir, biz deyirik, siz deyirsiniz, onlar deyirlər. Üçüncü şəxsin təkində, indi zaman şəkilçisindən işlənən feildə şəxs onluğu işlənməz. Yəni, İndiki zamanda olan feillər üçüncü şəxsin təkində şəxs onluğu qəbul etmir. Sonra gələcək zaman iş və hərəkətin gələcəkdə icra olunub-olunmadığını bildirir. İki forması vardır. Qəti gələcək zaman, qeyri-qəti gələcək zaman. Qəti gələcək zaman gələcəkdə icra ediləcək iş və hərəkətin qətiyyətlə icra olunduğunu bildirir. Acaq əcək şəkilçisi vasitəsilə düzənir. Məsələn, mən deyəcəyəm, sən deyəcəksən, o deyəcək, biz deyəcəyik, siz deyəcəksiniz, onlar deyəcəklər. Qəti gələcək zamanda olan feil üçüncü şəxsin təkində şəxs onu qəbul edər də, etməz də. Yəni, o deyəcək və yaxud da o deyəcəkdir. Hər ikisi düzgündür. Qeyri-qəti gələcək zaman, gələcəkdə icra ediləcək işin icrasını əminliklə bildirmir. Feilin kökü və ya başlanıcı formasına
ar-er şəkilçisi artırmaqla düzəlir. Ümumiyyətlə, bütün zaman şəkilçiləri feilin kökü və ya başlanıc forması üzərinə artırılır. Və qeyri-qəti gələcək zamanda olan feillər təsdiqdə mən deyərəm, sən deyərsən, o deyər. Biz deyərik, siz deyərsiniz, onlar deyərlər. Üçüncü şəxsin təkində qeyri-qəti gələcək zamanda olan feil şəxsonluğu qəbul etməz. İndi isə gəlin qeyri-qəti gələcək zamanda olan feilin inkarda işləmə formasına baxaq. Mən demərəm, sən deməzsən, o deməz. Biz demərik, siz deməzsiniz, onlar deməzlər. Üçüncü şəxsin təkində qeyri-qəti gələcək inkarda da yenə şəxsonluğu qəbul etmədi və bir də baxaq, ar-ər qeyri-qəti gələcək zaman şəkilçisi ikinci, üçüncü şəxsin tərkib cəmində r samiti z samiti ilə əvəz edilir. Və həm də imam inkar şəkilçisinin saiti burada düşür. İndi də gəlin, fiillərin zamana görə dəyişməsində baş verən müəyyən dəyişikliklərə baxaq. İndiki zaman fiillər inkarda şəxsa görə dəyişərkən, ma inkar şəkilçisinin saiti düşər. Məsələn, yaz sözün kökü, ma-me inkar şəkilçisi, sonra ır zaman şəkilçisi artırıb şəxsə görə dəyişirik. Bu zaman ma inkar şəkilçisinin a saiti düşəcək. Yəni, olacaq, mən yazmıram. Və yaxud da, mən gəlmirəm. Gördüyü kimi, burada ə, burada isə a saiti, ma inkar şəkilçisində olan a saiti yazılmadı. Amma bəzən bədii əsərlərdə həmin inkişaf şəkilçisinin saiti düşmür. Məsələn, Səmət Vurğundan gətirilən nümunəyə diqqət eləyək. Bilinməyir yaşın sənin, nələr çəkmiş başın sənin. Bax, burada indi zamanda olan feildir, mən inkişaf şəkilçisi ilə işlənibdir, amma sait düşmürdü. Əslində, bu cür yazılış dilçilikdə düzgün deyil. Sadəcə olaraq, bədii əsərdə yəqin ki, hecanın sait düz yazsın deyə müəllif bunu bilinməyir şəkildə ifadə edibdir, bilinmiş şəkildə yox. Sonra qeyri-qəti gələcək zaman feillərdə zaman şəkilçisindən əvvəl əgər a ə saiti gəlirsə, onda zaman şəkilçisinin a saiti və yaxud da ə saiti yazılmaz. Məsələn, mən gözlərəm, mən başlaram. Hər iki feildə zaman şəkilçisinin saiti yazılmayıbdır, qeyd olunub. Yəni, bunun yazışı bu şəkildə doğrudur. Sonra, dostlar, bir də feilləri zamana görə dəyişəndə yazılış və tələffüz arasında müəyyən fərqlər özünü göstərir. Gəlin, onlara baxaq. İndiki zamanda olan feillərdə, məsələn, mən istəyirəm, istəyirəm şəkildə tələffüz ediləcəkdir. Burada nə baş verdi? Əvvəli siz fonetika bölməsindən bilirsiniz ki, iki müxtəlif kar samit yanaşı işlənərsə, tələffüzdə ikinci kar samit cingiltili tələffüz olar. Yəni, buradakı T hərfi D səsi ilə deyildi. Və bir də yada saxlamaq lazımdır. Ümumiyyətlə, isim oldu, feil oldu, Y bitişdiricisindən əvvəl gələn açıq sait tələffüz zamanı qapalı saitə çevirlər. Yəni, istəyirəm yazılır, istəyirəm deyirlər. Və yaxud oynayar. Yenə burada y bitişdiricidən qabaq gələn açıq saiti tələffüz zamanı qapalı saitə çevrilir, olur oynayar. Eyni ilə işləyəcək sözündə müxtəlif fərqli məqamlar meydana gəlir. Üç fərqli məqam vardır. Birinci, l samiti d samitinə çevrilir. Ə-yə çevrilir. Bir də sondakı k hərfi y səsi ilə ifadə olunur. Yəni yazılır. İşləyəcək, tələffüz olunur, işləyəcək. Sonra, indiki və qeyri-qəti gələcək zamanda olan feillərdə r samiti tələffüz olunur l samiti ilə. Gəlirlər, gəlirlər, gələrlər, gələrlər. Və bu qaydada tələffüzü yadda saxlamaq lazımdır. Sonra, məsələn, nəqli keçmiş zamanda olan feili tələffüz edərkən başlamışsınız,
başlamısız kimi deyəcək. L bu samitinə çevriləcək. Sınız şəxs sonluğu da sız şəklində tələffüz ediləcəkdir. Və yaxud belləyəcəksiniz sözünü tələffüz edərkən belləyəcəksiniz. Və göründüyü kimi yenə 3 tələffüz fərqi meydana gəldi. Birinci, y bitişdiricidən qabaq gələn ə ilə tələffüz olundu, kapalı saytə çevrildi. K hərfi y səsi ilə tələffüz olunacaq. Burada yanlış göstərilibdir. Belləyəcəksiniz şəklində tələffüz ediləcəkdir. Və siniz şəxs sonluğu da siz şəklində deyiləcək. Yəni, belləyəcəksiniz. Sonra danışarsınız sözü, danışarsınız, sınız şəxs sonluğu siz formasında tələffüz ediləcək. Hörmətli dostlar, göründüyü kimi fiilin zamana və şəxsa görə dəyişməsi yenə maraqlı mövzudur. Siz həm zaman şəkilçilərini öyrənmiş oldunuz, həm şəxsa görə dəyişməsini, həm də həmin zamanlarda olan fiillərin yazılış və tələffüzünü necə fərqlər meydana gəldiyini öyrəndiniz. Diqqətinizə görə sağ olun. Gələn dərslərimizdə yenə sizlərlə görüşəcəyik.